Azərbaycan televiziyasında Azərbaycan şahmatının canlı əfsanəsi, beynəlxalq dərəcəli hakim Faiq Həsənovun şahmat klubu verilişinin ən uzun ömürlü idman proqramı kimi Ginnesin rekordlar kitabına düşməsi ilə bağlı tədbir keçirilib. Guinness World Records'un rəsmisi Şeyda Subaşı bütün məlumatların hərtərəfli nəzərdən keçirildiyini, rekord üçün tələb olunan meyarlara cavab verdiyini təsdiqləyib və Ginnesin rekordlar kitabının diplomunu Faiq Həsənova təqdim edib. Gənclər və İdman naziri Fərid Qayıbov, Azərbaycan televiziyası və radio verilişləri qapalı səhmdar cəmiyyətinin sədri Rövşən Məmmədov, Azərbaycan Şahmat Federasiyasının prezidenti Mahir Məmmədov beynəlxalq dərəcəli hakimin şahmat sahəsində xidmətlərindən danışıb, gənc şahmatçılar nəslinin yetişdirilməsində onun rolunu xüsusi vurğulayıblar. Rəsmi hissəsindən sonra Faiq Həsənovun həyat və fəaliyyətinə həsr olunmuş Fiqurların Hakimi filmi nümayiş etdirilib. Şahmat klubu verilişi 1969-cu il martın 27-sindən Azərbaycan televiziyasında yayımlanır. Qeyd edək ki, Faiq Həsənov ötən ay şahmat üzrə ən uzun müddətli kişi hakim olaraq rekord müəllifi kimi xüsusi diploma layiq görülüb.